Azərbaycanın bütün şəhər və rayon mərkəzlərində dövlət bayrağı meydanları yaradılıb. Növbəti bayraq meydanı isə Cəlləbadın Adnalı kəndində inşa olunur. Özü də kənd sakinləri tərəfindən. Maraqlı təşəbbüsü isə kəndin gəncləri irəli sürüb. Könüllü toplanmış iyanələr əsasında kəndin ən hündür nöqtələrinin birində üç rəngli bayrağımız ucaldılıb. Bugün şəhid analarına, cəbhədə döyüşən əsgərlərin valideynlərinə biz də belə dəstəyimizi göstəririk. Bir daha onları ruhlandırırıq ki, biz onları göstəririk ki, sizin övladınız orada döyüşmür. Biz də hər an hazırıq burada, sadəcə biz tapşırıq gözləyirik, əmr gözləyirik. Bugün Dövlət Bayrağı günü. Adnalı kəndində dövlət bayrağının uzaldılması həm də gənclərin bir bayraq altında birliyinin, orduya dəstəyinin bariz nümunəsidir. Bu insanların vətənpərvərlikləri var, qəlblərində iman var, qəlblərində vətənə qarşı, torpağa qarşı sevgi var. Çoxdur könüllülər və gedənlər də və getməyənlər və biz növbəmizi gözləyirik. Kənd könüllülərinin iyanəsi əsasında inşa olunan bayraq meydanının ətrafı yaxın vaxtlarda hasar alınacaq. Eyni zamanda Azərbaycan bayrağı ilə yanaşı burada Qardaş Türkiyə Cumhuriyyətinin bayrağının uzaldılması da planlaşdırılıb. Bayraq meydanında quraşdırılacaq xüsusi xəritə lövhəsində isə Qarabağda gedən döyüşlərdə şəhid olmuş kənd sakinlərinin şəkli. Eyni zamanda hazırda cəbhədə döyüşən gənclərin adları da qeyd olunacaq. Qeyd edək ki, gənc nəsildə hərbi vətənpərvərlik ruhunu aşılayan aksiya Cəlləbadda ilk dəfə olaraq həyata keçirilir. Məhəmməd Nəsir, Kamil Əmirli, Baku TV, Cəlləbad.